9 fevral 2020-ci ildə keçirilən parlament seçkilərlə bağlı xarici müşahidəçilərin Pullman oteldə media üçün konferans keçirilib. Çıxış edən Demokratiya və İnsan Məsələləri üzrə Avropa Şurasının prezidenti Yanis Niyazviçkinin bildirdiyinə görə, nümayəndələr seçki məntəqələrində sona dək müşahidələrini davam etdiriblər. Mən Avropa daxil olmaqla müxtəlif ölkələrdə parlament seçkilərini müşahidə etmişəm, deyən müşahidəçi əlavə edib ki, Azərbaycanda keçirilən seçkilər həm qanunvericilik, həm də texniki cəhətdən yaxşı təşkil olunub. Heç bir qanun pozuntusu müşahidə etmədik. Hətta müxalifət partiyasından olan biri dedi ki, hər hansı qanun pozuntusu müşahidə etməmişəm. Müxalifətçinin bunu deməsi seçkinin şəffaflığının göstəricisidir. Çexiya parlamentinin üzvü Vera Prohaskova da həmkarlarının fikirləri ilə razı olduğunu bildirib və qeyd edib ki, bugün 3 məntəqədə olublar, seçkilər yüksək demokratik şəraitdə aparılıb. Çexiya parlamentinin digər üzvü Yaroslav Dubrava bugün olduqları məntəqələrdə seçkinin yüksək təşkil olunduğunu bildirib. İtaliya parlamentinin üzvü Ettore Liheri isə vurğulayıb ki, Azərbaycanla Avropa İttifaqı arasında əlaqələr getdikcə inkişaf edir. O qeyd edib ki, Azərbaycan müxtəlif mədəniyyətlərin balanslaşdırılması istiqamətində işlər görür. Azərbaycanda inkişaf meyilləri var. Dinindən, irqindən asılı olmayaraq hər kəsə uğurlar arzu edirəm, deyə İtaliyalı müşahidəçi fikirlərini sona çatdırıb. Rövşən Rəsulov, Orxan Elxanlı, Səs TV.